Xanımlar, yeni zakazım gəlib. Bu zakazı çoxdan gözləyirdim. Yeni kataloqumuzun yeni məhsulları var bunun içində, bu zakazın içində. Deməli, baxaq, korobkada göndəriblər və birinci belə bir paçlərdir, yara bantlarıdır. Yeni məhsuldur. Yeni kataloqdan zakaz edə bilərsiniz. İçində 40 dənədir. Ətraflı bunları ayrı çəkəcəm, açıb bir-bir göstərəcəm. Bilirsiniz, bu yara bantları elə bir ki, rəngsizdir də. İstifadə eləyəndə bir ortası dərmanlıdır, qıraqları da silikon skoç kimindir, prozraçnıdır da, yəni hə, bilinməyən bir materialdadır. Bunları əlavə ətraflı çəkəcəm. Bu yeni məhsulumuz. Sonra yeni məhsullardan belə gözəl bir bu bizim çek. Belə korobkaya yığıblar. Hətta baxın, belə bir şey qoyublar ki, məhsullarım dağılıb qırılmasınlar. Deməli, yeni pomadalarımız gəlib. Mükəmməl. Baxın, qapaqları dəyişirilib, rəngləri. Rəngləri yox idi bunların, ona görə yenilənibdi. Çox qəşəng, stoyki pomadalardır bunlar. Mütləq siz də yeni kataloqdan zakaz eləyin. Yəni yay fəslinə çox uyğun olan bir pomadalardır, getmir dodaqdan. Hətta biz yemək yedikcə, çay içdikcə, kofe içdikcə bunlar yaxşı dodaqda stoyki pomadalardır da, yaxşı qalır dodaqda, getmir. Deməli, yeni məhsul 11 rəngdə olan dodaq pomadalarımızdır. Yeni kataloqdan zakaz edə bilərsiniz. Sonra bantların, bu bantların kodunu göstərim, bəlkə kimsə istəsə. Baxın, bantların kodu. Pomadaları ucu ayrı çəkərəm. Çünki 11 dənədir bantların kodu. Hə, deməli, bunların kodunu belə yaxınlaşdırdım. Ancaq bir-bir demək lazımdır. Sonra yeni belə bir məhsuldur. Bu deyəsən kutikuladan ötürüdür, bilmirəm. Zakaz edəndə gördüm yeni məhsuldur. Hə, kutikulalarımızı nəmləndirir. Hə, kutikula və dırnaqları. Deməli, belə tutdum, artikulu gördüyünüz, istəsəniz zakaz edə bilərsiniz. Pomadaları da bəlkə göstərim, deməli. Bu bir. Tez-tez belə göstərim. Bəlkə istədiniz zakaz etməyə. Fokusu götürsün. Sonra zakaz etsəyiz, çox qəşəng pomadalardır, dəhşət qəşəng. Dodaqdan getmir və matdılar. Aha. Hı. Hamısının kodlarını göstərdim. İstəsəniz zakaz edə bilərsiniz. Sonra yeni belə bir kremdir. Deməli, bu nədir? Büst. Sinəni bərkidən kremdir. Yəni ki, bunu bu hər bir qadına lazımdır. Mütləq zakaz edin. Kodunu çəkdim. Bax, istəsəniz ətraflı məlumat bu kremlə oxuyarsınız. Əlavə çəkəcəm bunları. Deməli, bu nədir? Çartlar üçün, ekspert seriyanın çartlar üçün olan kremidir, kodu. Baxın. Yeni məhsullarımız. Hə, yeni məhsullardan da biri qaş sabitləyicidir, vitaminlidir və belə çəkim, kodu düşsün. Aha, yeni məhsullarım qurtardı. Baxın, indiki kataloqumuzda son günlər qalıbdı. 2 kraska alana biri hədiyyədir. Bu da mənim zakazımdır və belə bir Leta seriyasını baxın, təzə-təzə zakaz edirəm. 6 dənədir, 5 dənədir, zakazdır bunlar. Hə, baxın, siz də mütləq zakaz edin. Deməli, 6 dənə, baxın, təzə-təzə zakaz etdim. Çünki zakazım var idi. Və belə bir avaşereska yeni məhsulumuzdur. Çox gözəl məhsuldur. Salatlarda istifadə edə bilərsiniz. Ən çox mən bunu istədim ki, kartofil frini uşaqlara bişirəndə elə səlqəli doğramaq olmur. Ancaq bununla doğramaq olacaq. Həm də kompaktlıdır, balacadır, kuxundə yer tutmayacaq və artikulunu göstərim ki, bəlkə kimsə yeni kataloqdan zakaz etmək istəsə, zakaz edə bilərsiniz. Deməli, yeni məhsulumuzdan odur. Köpükdür, zakazdır. Xanımlar üçün köpük. Hər ehtimala qarşı təzə məhsuldur. O deyil də, keçən kataloqun məhsuludur. Yenə də artikulunu göstərdim və üz yuma geldir. Bu da zakazdır. Hə, bu da zakazdır. Üz yuma gelin də artikulunu göstərdim. Belə yeni məhsullarla şirkət bizi həmişə sevindirir. Çox xoşuma gəlir yeni məhsulların zakazı. Siz də mütləq təzə kataloqdan zakaz eləyin və kraskanı da qəşəng endirimlərlə zakaz eləyin bu kataloqdan.